Deməli, biz əgər istəyiriksə hər hansı bir qovluğu görünməz edək. Baxın, təmiz bu qovluğu biz görünmək etmək istəyirik. Bu My Computer bölməsinə daxil oluruq. Oradan bunu biraz böyüdək, daha aydın görək. Baxın, Упорядочить. Oradan параметры папки поиска. Sonra buradan вида daxil oluruq. Sonra buradan sürüşdürmə zolağı ilə düşürük ən aşağı. Görürsüz, burada показывать. Biz burada yazırıq, не показывать. Verdikdən sonra OK, применить və OK, təsdiqləyirik. Sonra bu pəncərəni bağlayırıq. Oldu. Bağladıqdan sonra biz bunun üzərinə basırıq. Sağ düymə açılır. Açılan menyudan свойства, buradan скрытый veririk. Применить. Deyir ki, bu yalnız buna aid olsun. Bəli, yalnız buna aid olsun, bu qovluğa. OK. Və OK. Gördüyünüz kimi.